Dostların hamısına selam arz edirəm. Hanımlara, ağalar var. Herkes mənim səsimi eşidir. Lütfen bir iki yazın ki, mütməyin olun, səsim gəlir. Mən bir əziz dostum ayıb ki, xoş halım yoxdur. Düğünləri mütəəssifən, amma tüm qoyum gəldim. İnşallah 11 yarımacan xidmət. Əvvəl bir mən belə tərcih verirəm ki, bir Urmiya gölünə rəcə danışaq, sonra sual-cavab bu moriddə olsa bu taraq, ondan sonra günə başlayaq Azərbaycanın 8-də. Əgər möhtərəm admin bundan müvafiqdir belə təqsimindən, bir iki belə eləyək, yoxsa ki, mən 45 dəqiqəni vaham danışaq. Mənə bir oldu. Urmiya gölünün məsələsi neçə baxımdan, neçə baxışdan çox əhəmiyyətlidir. Mən bu günləri bunu siyasi bir baxışdan baxıram. Bəyən ki, bir dənə totaliter rejiminin müqabilində hər şey ki ondan istəyəsən, əvvəli və axiri onun bir siyasi istəməkdir. Paltar giymaqdan, danışmaqdan, zindəcanlıq eləməkdən, mühiti zisti, salim saxlamaqdan, hər nə istəsən o axirədə seyiləcək. Belə bir rejim nədir? Hovuzə zindəcanlıqda, bir yer zindəcanlıqda qoymurlar ki, onda siyasət dəxil olmasın. Haqq ondaydı ki, bizim bir rejimimiz olacaq ki, mühiti zist aradan gələndə, haqq ona etiraz edəndə bunu sırfən bir zindəcanlıq hocası bölünməkdir. Amma mütəəssifənə İranda belə bir nizam yoxdur. Bənabərin bu çox mühimdir ki, biz bu hocadan da gəziyə baxaq. Və görək ki, nə cəhətlərdən haqq bunu təşkil bizim xalqımızın ayıqlığı ayrı xalqlara nisbət nə deymiş ki, bunu intixab edeyim və nədir bu yolu idamə verə bilir. Urmi gölünün əhəmiyyətində ayrı saat nəzərlər və qarşınaslar çox danışıblar. Fəqət bunu demək olar ki, Azərbaycanın ümdə hamı suları ora tökülür. Ora illər boyu mühiti zistin mərkəziymiş Azərbaycanda və onun aradan getməyi həm bu imkanata oradan aparacaq və həm o düz ki onun yerində qalacaq. Zindəcanlıqdan oradan aparacaq. Amma qeyrəz o bir dənə məsələyi hüviyyət də Azərbaycanda, kimsəlik məsələsi də ondan bir-birində tənidə olubdur. Odur ki, bu bir xassı əhəmiyyət tapıbdır və bunun əsasında bir siyasi mübarizə mühim olub, həm o cəhətdən ki, bir dənə həzinəyə siyasi mübarizəni aşağı gətirir, ondan çətinraqdır, biri ki, mühiti zistə xiyavana gəlir, onu asan demək olmazdır, bəl əleyhə bu nizam qiyam eləyibdir, yazıqda əmniyyəti millidir, əlbəttə belə bir nizamda hər iddiam hər kəsə yapa bilərlər, amma bəhər surət bu çətinraqdır. Saniyən, xərqin zindəcanlığı ilə dərgir bir məsələdir. Pulli, kasıb, dövlətli, roşənfiş deyil, roşənfiş tanımaz və hamı onu asan dərk eləyən məsələdir ki, bu onun zindəcanlığı ilə məlbut bir işdir. Futbol meydanında bunun təbliğinə intihab eləmək ki, nə də bir çox xoşlu başlı işidir. Bəyən ki, futbolu təhdil eləmək böyük həzinəsi var bu nizama və idana vermək kontrolü onların əlindən uzun vaxta çıxada bilər. Və o məhbubiyyət ki, futbolda var, çox adamlar futbolun meydanlarına, futbol görmağına gəlir və təbən
bu işte müşahedet edebilir. Bu potansiyel var ki bu işte müşahedet edebilir. Şimdi mesele budur ki bu nizam niye bu müqavimdə müqavimət edir? Niye indiyəcən karşınaslıq eləmiyib ve niye ATD eləyənməyəcək? Ve aya biz bu meseleni Azerbaycan gerek sərasəri mühitizistə İranda vəsl edir ya özünə bir ixtisası bir mesele saxlaya ve envanı öz kimsəliği ve hüviyyəti. Top. Bu nizam asan bu işi həll eləyənməz. Bəraim ki, əvvəl gündən bunlar bir iddəni ki, mümkün de əvvəldə bir xoş niyyətləri də varmış, yollayıblar. Heç təxəssüsləri yoxmuş. Kətlərdə, bu yanda, o yanda quyu vursunlar, su çəksinlər, sət vursunlar. Və bunlar bedunin ki, əvaqib işlərini görsünlər. Beynvani, Niruy Bəsic, Bəsici Kişavəzi gediblər və bir işler görüblər ki, nəticəsi bu olubdur ki, biz bu günləri görürük. Bu müddətdə də heç karşınası təhv bunun əsasında olmayıb. İllər boyudur ki, ixtar vardı ki, Urmiya gölü quruyacaq, amma bu dövlətdə heç karşınası bir təhv buna ki, neynəsindən qurmasın yoxdur. Bəraim ki, bu dövlətdə banufuz adamlar ki, kəşavəzliklərini orada böyük kəşavəzlikləri idarə edirlər. Əlbəttə qoymadılar ki, bu səddilər və bu quyular aradan geçsin və saniyən bir gələt fərhəng yaralıbdır ki, o adamlar ki, torbaqlarında bu quyular var ya bu quyulardan müntəfə olurlar ya səddilərdən, asan bu imtiyazları əldən verməzlər. Və bunların nüfuzu hətta gəl dövlət, o dövlət bədənəsində, məntəqədə çox gəlbidir. Bu bədə bəyitlər də ki, verirlər xub, çox öz nəzərində xuşlu başlı iş görüblər, amma Azərbaycanda ammı bülükü olan deyil. Belə pulun ixtisası Urmiyyənin təlmiminə, belə deyil ki, pulu dəryaçıya töksən, dəryaça qurumayacaq. Pul dəryaçanı düzətməz, onun tərh istər, onun nəxşə istər, qarşınaslıq istər və bunlar yoxdur. Ərəz suunu da Urmiyyəyə yetirmək, əlavə bər intiqabili əməl tərhi deyil. Buna xatır intiqab olubdur ki, Azərbaycanlıları öz qonşuları ilə ki, öz həm dilləri və həm hüviyyətləridir, dərdi sərə salsın. Odur ki, Araz, deyilir siz, Araz, bəli. O, olan bir işdir. Amma bu ki, biz buna aya öz məntəqəmizdə məhdud saxlayaq, ya sərasəri eləyək, bəstəliyi var bizim o xastımıza. Aya biz bir Azərbaycan istəyirik ki, nəhayətən hesabını biz bu məmləkətə qonaq gəlməmişik, 700 il bu məmləkətdə hükumət eləmişik. Bu məmləkətin pisi və yaxcısı bizim əyağımızda da vardı. Bənabərin, mən heç cür müvafiq buna deyirəm ki, Azərbaycan öz hesabını İrandan ayırsın. Bizim heç həmsarımız da bizi beynvani bərabər bir qom qəbul eləməyəcək, bunlar xiyalatdır. Hər həmsayamız ki, bizdən də həm dil və həm zəbandır, özünün məxsus mənafiyi var. O mənafiyinin üstündə dayanıb, heç bir gərdən birisində şərik eləməz. Biz mövcud mənafiyi əldən verib və xiyali mənafiyin dalısına getmək, fəqət illüzyonist adamların işidir və onların işidir ki, vaqeiyyətlərlə bir işləri yoxdur, ya ayrı ideolojilər və hədəflər başlarında vardır. Mən fikr edirəm ki, böyük bahanadır ki, bizi hədi sərasəriyə yuxarı baxışdan vəsl edər. Bələn ki, bu bir şeydir ki, əvvəl biz tapmışıq. Azərbaycan ona təvəccüh edib və xuşyarlıq onu da görsədi. Ayrı ölkələrin hər yerində bu vəzdən pisi var.
Tehran'da nefes sahibi olmuş, Mırar'dan gidip, Karun kuruyup, Hirmen'in su illerde kuruyup, Kerk'e de elerdi, Zayenlerut da kuruyuptu. Ama orada bu miktar ki Azerbaycan'da müteveccüh eləmiyip. Beraberim bu düz o bahanadır ki bizim onda iftikari əməlimiz var. Ve iftikari əməl o yeri Azerbaycan'a şah istedi, mübarizatda ona verir. Gidelim Azerbaycan gerek pərsəmdə ve mübarizə mühitizist de ola. Öz huşyarlarını həmişə tarixdə görsədir, bu müharibdə də görsədə bu taktiki də ki, futbol müsabiqələrindən də istifadə edəyək. Bunu da huşyarlarını Azərbaycan görsədir. Ayrı yerlərdə fəqət yaman deyiblər, amma Azərbaycan bunu təbdil edib bir siyasi mübarizəyə. Bu da bir şeydir ki, Azərbaycanın huşyarlığını ayrılara nisbət edin, onun ki istəyəm xudxahlıq eləyəm, ya özümüzü böyük görsədən, düz vaqiyyətlərin üstündəki indi var, adam bunları tərif eləyə bilər. Mənim pişna Azərbaycan mübarizlərinə budur ki, pərçəmdar bu mübarizə olsun, namantır ki, məşrutiyyətdə pərçəmdarı azaddırmışlar. O ki, bizim əlimizdən alıblı hər dəfə, fəqət bu da onlar niyyəti varmış. Bu da varmış ki, biz ayıq deyirdik. Bu dəfə beyumni vücudu müxtəlif televizyonlar, internetdə, təhsilkərdə cavanlarımız, gənclərimiz və taza fikirlər də o ruhiyyə ki, gərək biz işləyək, ayrılar aparardan getirdik. Azərbaycanın öz həkimi və mənim zənnim budur ki, da bundan sonra Azərbaycanın həqqini heç bir nizami siyasidə yemək olmaz. Məxsusən, əgər Azərbaycan bu nüftiyyəfə yapara, ki o nizami siyasi ki, ayəndə də düzəlir, gərək santralist olmaya, mərkəzcirə olmaya, hər şey gərək mərkəzdə təyin olmaya və Azərbaycanın müqəddəratı gərək Azərbaycanda təyin. Əlbəttə, dil istəyir, böyük ayıqlıq vəsiləsidir və düz işləki Azərbaycan istəyir. Amma bu tənha bir şey deyil ki, biz gələk istəyir. Bərabəri şans, bərabəri sərmari, bərabəri fürsət, bərabəri imkanatı təhsili, imkanatı mali mühim bir şeylərdir ki, Azərbaycanlıya gerek ola ta dilinin ve hüviyyətinin de rönağı ola. O dil ki ondan iş tapma olmaya heç gerek ve mübazatı dilin azadlığının istemağı sermaye quzarlığın imkanatı yaxcı imkanatı imkanatı beraber şuğluda, təhsildə ve ayəndə düzəltmək cavanlara gərək bunları da istəyək. Odur ki, mən pişnahadım əziz budur ki, onlar ki, bu fihrləri bəyənirlər, onlar ki, fihr edirlər, İran məhdudəsində biz bu şeylərə yetişmək olar biləmizdə bir dənə federal sistemdə ya bir dənə qeyri-mütəmərkiz sistemdə onlar da gərək öz quruşları olar. Onlar gərək bunda sözü var. Biz əgər meydanı və aquzar eləyək onlara ki, bizim təkin fihr eləmirlər, gələk təbəqqomuz olmayacaq. Çox onlar ki, bir elə bəs ki, elə belə ki, vardır, gələk onlar da bir də minə, biz də səsimiz çıxmaya. Çox onlar ki, bir elə üçün illər boyu bizim səhmimiz gözətlənməyib, illər boyu demaqdan da Rıza Şahın gəlmağından indiyə deyilə biz illər boyu da 700 hükumətimizə nisbət indi də hesabımıza ayıraq. Bu iki fikrin ikisi də mənim nəzərimə və nəfi mənafi mərdumu Azərbaycan deyil və nəfi mənafi İran da deyil. Mənim təkim fikr edir, ya mənə yaxın fikr edir,
da bu hudutta gerek onların da sesi ola. Ama bu mana olmaz ki belki yeniyle diyalog ola, söhbet ola, müşterek mübarizat yolu tapıla ve hakkımızı alak. Bilahara azadi ferhenci, dil azadlığı, mezhep azadlığı. Hop, Azerbaycan'da ayrı mezhepler de yaşıyor. Onların da hakkı vardır ki mezhebi azadlıkları ola. Hukuk-ı zanan, hukuk-ı beşer, hakkı mühitiziz. Bunlar bir müşterek şeylerdir ki bunun esasında mübariz edilir. Ama onlar da madamın öz sesi gerek münezzem olan, sefi gerek ayrı olan, tayin ki eləyə bilər ki, sözünü qabağa aparır. Mən Urumiyyə nisbət sözünü burada qutaram, fikirlerim bir təxəssüsü söz, heç lazım deyil, deyəm, çox mütəxəssislər gəlib sizə danışıb. Fəqət, az mənzəri siyasi mən bu söhbəti elədim. Dostların hər birinin sualı var bu mövzuda, lütf eləsin, vaxt alsın. Mən, əgər admin müvafiqdir, hər üç sualdan sonra mən bir cavab verim, sonra yol gedək 2000-ci bəhsin başına. Çox məmnun. Bəli, siz də sağ olun, sağ olun Həsən bəy. Hər halda mən dəyərli dostlardan istərdim ki, hər kəsin sualı vardırsa, lütf eləsin. Əllərin qaldırsınlar, suallarını eləsinlər. 3 nəfərdən sonra Həsən bəy cavab versinlər. Yenə əy olmuş olsa, o biz dəyərli dostların da fikri öyrüşəcək. Buyurun, Sayın Kuçebağ bəy. Salam olsun hər kəsə. Ümidim var ki, səs burada ola bulunma. Qardaş, yormuyorsan. Ve o bir dostlar, tamam, dostlar ki Barış'tan durumu açandan ta Ağay Şehit Medarı, siz ezgari malum, Ayatollah Şehit Medarı'nın ağız ödersiniz, o cümle hesf olur. Ve buyurduğunuzdan, ben sualım var, siz buyurdunuz ki, gerekleri istiyak. Mənim orada sualım mərkuzi söhbəti vardı. Ehtimal var ki, oxuya bilmiyor. Bəli, xo, burada əl qaldırdım ki, sual edə bilərim. Bunu biz istiyaq düz sözdür. Demək olar istəmək. Adam haqqını da alsınca ola haqqını istəyə. Vəli bunu istəyəndə kimdən gəl istiyaq? Gəlir biz İran ülkəsinin qudrətindən. Oradan istəyirik. İndi gəlir biz özümüzə Azərbaycan olaraq onlardan ayıraq istiyaq ya inki gələq biz özümüzü o qeyb olduğumuzu ülkələr hətta o biri Azərbaycan və ya o biri qismətdəki əllərimizdən çıxıb gedib nəzir olub onlarla birlikdə bu təqazanı ya və ya ki özümüz gəlib bir orqanizyon cürlüyək ki bu işi qabağa aparmaqda hətta istədiyimiz orqandan ya qudrətdən ya hökumətdən ya hər nəmədən özümüz eləyək onlara dəstək ola bilək ki bu bu ölkədə bu məsələn bu proqramdakı sırıq köməkliyi bizə olsun. Özümüz də bu işləri görmüşük. Necə ki məsələn bərfəz bir gəlir bir dənə proyekti başlayır. Özünün pulu yoxdur. Gəlir görsən deyir, mən bu yeri almışam, bəli bu yerdə istəyən bu işi görəm, projəni verir, van verilə bilərsin, bu işi başlayır, ya şərik olur, ya bir məvazə ilə geri qabağa. İndi həmçinin halətdə burada da fikir edirəm ki, sidq eləyə bilər ki, biz istədiyimiz nə üçünlük və nə işlər görə bilmişik o istədiyimizə. Çün o zaman ki, kredit ya dəyər verirlər bizim istədiyimizdə. Baxırlar, görürlər ki, hərəkəti istəyirik ya o qonudakı danışmaq təqazamız vardır. O təqazan barəsində özümüz nə işlər görə bilirlər və orada bizim sözümüzə bir tərəfdar və ya bir qismət insanlar ki, istəyirlər bu istəklərinə yetişsinlər. Bir iş görmüş ola bilər ki, onları görsə də bilərlər. Çayım var, 3 dəqiqədir. Və o cəlsə 3 dəqiqəmə fikrimi danışmışam. Mən
Çok marka azad edelim, bağışlarız. Ümitlerim ki sualıma cevap verebilirsiniz ki, məhdud olabilir. Memnunum. Marka azad. Mütevazı olmasa tercihden kutahta gelirim. Söhbet edelim. Buyurun. Mən adım Bələrə və Ağay Şərif Mədariyə salam ərz edəyəm, Məxsan Otağa. Mənim sualım budur. Aya Hz. Ayətullah Şəriyyət Mədarının Hizb-i Xalq-ı Müsəlmanla Azərbaycan məsələsində ixtilafı var idi ya yox? Əgər var idisə, nə idi? Sağ olun. Sualım həmin. Aydın olmadı. Mənim səsim var. Mənim səsim varsa bir, iki ya oldu. Sağ olun. Mənim sualım budur. Aya Hazreti Ayetullah Şəriət Mədarının Hizb-i Xalq-ı Müsəlman ilə Azərbaycan məsələsində ixtilafı var idi ya yox? Əgər var idisə nə idi? Qabaq salam ərz elədim. Bilmiyorum diye eşittiniz, eşitmediniz. Yine de teşekkür ediyorum size. Bağışlayın da yer eşitmeyirsiniz. Ya, çok sağ olun Maziyer Bey. Ama ben belensi deyim ki, indi Urmu Çölü haqda suallar soruşulur. O ikinci bölümde. Herhalde ikinci bölümde ben elə zann edirəm ki, Sayın Həsən Bey size cevap verecekler. Sayın Doktor Bey, buyurun, mikrofon sizdir. Çox təşəkkür edirəm ki, təşrif gətirib bu otağa və o cür açıqlığından dedilər. Vəli üçün söhbətində bir nöqtəsini müstəqil mətrəh elədi. Dedi ki, o adamlar ki, hakimiyyətin dalında durmurlar və istiqlalçı da deyirlər, onlar da özlərinə görə bir hərəkətləri olsun. Bu suala görə mən istəyirəm görəm ki, birinci qədəm bir adam Azərbaycan adına hərəkət eləsə, məcburdur ki, heç olmasa Azərbaycan dilinə görə, fərhənginə görə o dildə yaza, o dildə bir fəaliyyətlər ola. Ay Şəriət Mədari nə bərnaməsi var gələcəkda? Azərbaycan dilində hərdən bir yazılar, söhbətlər apara, məsələn video kliplər cürlüyə, bu yolla yavaş-yavaş o istədiyi federalist ya öz dediyi kimi təmərküz cərahlığa müxalif olan azərbaycanlılar ki, nə istiqlalçıdırlar, nə vilayət fəqihçi, bunları da eləyə bilə bir cələsələrlə bu dildə söhbət oluna ta bir müştərək mərz tapıla. Bu müştərək mərz bu günləri həttəqəl Azərbaycan dilidir. Buyurun. Oldu. Selam yorulmayasınız tamam dostlar. Cənab Həsən, mühendis Həsən Şəriət Mədariyə də selam deyirəm. Sağ olub ki, sağ olsun ki, o da ağa gəlibdir. Millətin fikirlərinə qatışıb. Sayın Həsən Bəydən 3 sual 1 dəqiqə. Birinci Ulmiyyə babətində, Ulmiyyə gölü babətində söhbət gedir, konu yazılıb. Ki, Ulmiyyə gölün sizin nəzərinizdə, Sayın Həsən Bəy, devlet, bugünkü devlet Azərbaycanın gələcəyi üçün və Azərbaycanda olan potansiyeli milli üçün, yəni milli səbəb üçün qurudur ya başqa bir qolu indi çoxları deyir çevrə problemdir ya hər nə başqa problemdir. Sizin nəzərinizdə hansı problemdir? Ulmiyyə gölün təhdid edən hansı problemdir bu günləri ən önəmli məsələ? Çünki millətin nəzərində deyirlər ki faslar bilə bilə faşistlər bilə-bilə qurudur. Bu bir. İkincisi, rəhmətliq atazın moridində istedim soruşam. Rəhmətliq atazın moridində 1258 ya 56-dan başlayan inqilabın sizin nəzərinizdə bu günləri Güney Azərbaycanın bugünkü milli hərəkəti ilə o günkü zamanda hansı təhvulları görürsünüz və fikir edirsiniz ki, rəhmətliq atazın milli Azərbaycan milli hərəkəti üçün hansı İştibahları desin, iştibahları ya problemları olsaydı onu necə açıqlaya bilərsiniz? Üçüncü sual belə arz edeyim xidmət sizə. Əgər kullan Güney Azərbaycan milləti, bugünkü Azərbaycan cənubi, haqqı tərbiyyə sərnivişdə inancıq və o bir azad referandum halətdə əksəriyyət millət Azərbaycanın, Güney Azərbaycanın istiqlaliyyətinin dalısında dayansa sizin fikriniz və öz məsələz necə olacaq? Çok sağ olun, memnunum, buyurun, mik sizde.
Çok sağ olun. Herhalde Sayın Həsən Bey, siz varsınızsa otaqda bir 5 verin ve mikrofonu bırakın. Sizə değerli dostlarım suallarına cevap verəsiz. Sayın Həsən Bey, Şərif, bəli, buyurun, mikrofon sizdədir. Xoş, əgər mənim təsmirsiz bir iki vurun lütfən ki, mən sualları nəyə mən düz qalmış olan budur ki, aya biz Beynvani Azərbaycan, yani İran bu istədikləri hükumətdən gələk istəyir ki, ayrı yerlər ki, bizdən ayrılıb onları da qalın bu xasları dəstəcəmmiş eləsin. Baxın, dünyada bir real politik var. Dünyanın çox yeri çox yerlərindən bölünüb. Dünyanın coğrafiyasını bir dəfə də bir-birinə qatsam bu 186 məmləkətdən olur ki, 3 tərəyə bir-birinə qarışam. Məmulən o əqvami ki, ayrılıblar, onlar çox çətin şəraitdə yenə bir-birinə vəsl ola bilirlər. Məsələn, Alman bir dənə istisnasıdır. Biz nəqdləri verləyib xiyalat dalısına getmək bugün bizi bir yerə yetirməz. Mənafi ixtilafı var, geopolitik ixtilafı var, müxtəlif məmləkətlərin müxtəlif baxışları var bu qəzayaya və asan bir işdir. Amma o ki, biz büyük deyə bilirik, o ki, mənafiyimizi, nəq mənafiyimiz ki, çox da iştirakı var ki, əqvamın mənafiyi ilə ki, sakin İrandırlar. O istəyə bilər, amma öz həqqimizi, öz xüsusi həqqimizi də ki, dil, kimsəlik və bərabəri iqtisadi həqqidir ki, Azərbaycandan müzayiqə olub, onu gələk biz ixtisasən də istəyək. Bunlar hamısı mübarizə ilə mübarizənin əsli tərəfi dövlətdir, hükumətdir, bir dənə də fərhəngi mübarizəmiz var. Fərhəngi mübarizəmiz budur ki, o şeyləri ki, biz biləsinə yetişmiş, o ayrıları hələ biləsinə yetişməyib, hamma ayrılarına gələk vazə eləyək. Məntiq ilə, xoş dil ilə, söhbət ilə, diyalog ilə gələk qandıraq ki, bu şeyləri siz bilməmişsiniz. Siz hələ çox yerlərdə azadi fərhəngi, azadi məzhəbi, və bərabəri, iqtisadi bərabəri şansa əhəmiyyət qayıl dəyirsiniz. Və bu olubdur ki, İranda həmişə bir dənə mütəmərkiz hükumətlər. Bu iş əlavə bər siyasi mübarizə, bir fərhəngi mübarizədə lazımdır biləsinə. Bizim bəqiyyə İranlılar və öz xərqimiz tərəf mübarizə, belə deyir ki, Azərbaycanda əzad behiştidir, xəxv. Məsələn, xanımların həqqini gözətdir, hüquqi bəşər rəayət olur, bu hükumət desə, hətmən bir demokrasi hükumət gələcək Azərbaycana, belə bir şeylər yoxdur. Elə o eyblərdən ki, bəqiyyən var, bizim də varımızdır. Bu ki, nə fas-faşisti, o birisi şüvenisti, o birisi nə mənədir? Nasyonalizmi, nəqismi mühacimi, hər kəs təbliğ eləsə, elə həman eybi vardır ki, o birisi tərəfində vardır. O ki, kuruşa iftihar edir və fikir edir bəs ki, bu vəsilə ilə dünyada əvvəl mincidir və bəqiyyə onun əlin altındadır. Elə həman iştibai edir ki, biri fikir eləyə üçün mən türkəm, mən hamıdan əşrəf məxluqatam. Belə bir şey. Belə bir şey yoxdur bizim İran təmi fərhəngi varımızdır. Amma setəmi fərhəngi bir mövlud dövrəyi müasir idi ki, dünyanın hər yerində bir növ nasionalist mühacim vardı və yavaş-yavaş həll olur. Nasionalist mühacimi kendi cəhanini dünya təhmil elədi, bir dənə faşismi dünya təhmil elədi, pan-əlkist, pan-farsismi dünya təhmil elədi. Və bunların, bu panların hamısı bir cür xarabdır. Heç fərq eləməz ki, kim deyə mən pana, tərəfdarı panam.
o adam ki taraftarı birinin o pandi mənası bu ki bir ideolojisi var ve o ideolojinin sayesinde öz hürriyetini size tarif edilir. Dersurat ki demokrasinin mənası bir no kollektivizm ya ideoloji cem individualizmidir. Yani herkesin qeyri-vabəsdə bu ki hansı qovma təəllübü var, özünə bir hüququ var. Demokrasi buradan mütəvəllid olar. Hər kəs qeyri bu ayrı söz demokrasi yaradıcı deyil, gəlsin bəhs eləyək. Belə bir şey yoxdur. Və heç fərq eləməz ki, aya onlar başlayıb biz əksül əməldə onların sözlərini tikrar edirik, ya biz başlamışıq. Vəxti iki nəfərdə daim kötək vurur, arada soruşmaz kimi vurur. Deyirlər, bu ikisi bağım savaşıb. İndi bu qoftimani ki, bizdə müsəllət olub, müsəlləm gələtdir. Bizə hoviyyət və ərzi və xidməti birlik verir. Amma bu torbanın içindən demokrasi çıxmaz. Biz gələk öz qoftimanımızı mənim nəzərimə islah eləyək və təbdil eləyək. Be ehtiram be fərdgirayi, ehtiram be pluralizm, yani gune gune budan, curva cur budan ictimai, tahammül hem diğer tolerans ve gayri ideolojik didan hükümet ve gayri ama. Eğer biz bu tahilatı özümüzde vermesek, biz de hemen iştibai ediyoruz ki, fikirli o tarafı müqabil deyilir. Xoq, ikinci sual Hazreti Ayetullah Şehid Mədariyə Hazret dedilər və ixtilaf Azərbaycan məsələsində xeyr, heç ixtilaf yoxdur. Ayetullah Şehid Mədariyə daimən müsahibələrində deyirdi ki, hər imtiyaz ki, hər yerə verdilər, Azərbaycan da deyə eyni onu ola və mənzurları o gün o söhbətlərdir ki, Kürdistanda dava var idi. Və fikir edirdilər ki, gələk bu imtiyazlarına mümkündür verirlər. Ayetullah şəhətmələri gəblən ixtar edirdilər ki, hər imtiyaz hər yerə verirlər, Azərbaycana da gələk eyni o imtiyaz verirlər. Ağa tutduğu deyirlər ki, sizin nə bərnamaz vardır və dil və türkçü danışmaq əvvəli bərnamadır ki, bu etimadı icad eləyəsiniz. Mən heç vaxt demədim ki, mən əvvələn çox müsahibələrdə yerdə yer olub, türkçü mincisi də bərnaməyə parazitdə və heç mümkün öz tədrilliğim deyirəm, ona iftihar edirəm və heç məsələ mənə deyir. Amma mən də heç vəzət gəstim bu deyir ki, fəqət İranın bir məntəqəsində əvvəl o mənim ana yurduma fəqət olur. Mən fikir edirəm ki, Azərbaycanın mənafəyini mən də səthi milli çoxraq gözətləyə bilirəm. Amma mən hazırım o iddəti belə bir fəaliyyət eləyə, hər kömək əlindən hər köməkdə səthi beynəlmiləli və daxili gəlsə əlimdən o quruha ki, nə bu dövlətə vabəsdə olan və nə ayrılır istəyə onlarla kömək onlara kömək elər. Ay vurgun bir budur ki Urumiyyəni niyə qurudur bu hükumət? Aya tüm Azərbaycanda da qurudur ya ayrı proqramları var? Mən fikir edirəm ki, bu hükumət Azərbaycanın yaxçı deyil, dəlili bu deyil ki, Azərbaycanlılar türkdürlər və yet ona xatir yaxçı deyil. Əlbəttə bir həssasiyyətli fərhəngi hər yerdə vardır, bəllidir. Amma bişdən ona xatir yaxçı deyil ki, siz Azərbaycanlılar əvvəldən müxalifət eləmişsiniz və düz görmüşsünüz müxalifət eləmişsiniz. Azərbaycani istibdadla kənara gəlməyib, məşrutədən bu ələ kənara gəlməyib. Bu ələ qalıbdır. Amma biz bu hükumətin işini təqib eləsək, hər yerdə bu iş görürük. Mərkəzi
Eğer İran'da bir tane Fars yer olursa o da Ustan-ı Fars'ıdır. Düz Ustan-ı Fars'ta Sert-i Sivendi koyuldu ve İran'ın Bahsani Asar'ını aradan apardı. Bunların laf merkezi mütehessibiydi evvelden. Siyosefoğlu orada kurulduklar. Fes böyle bir söz, hak söz değil ki bunlar fəqət Urmiyyəni kurulduk. Bunlar ondan daha layıqraqdır ki hükumət eləyə bilər. Bunlar ondan fasidraqdır ki memleketi salim idare eləyə bilər. Siz bunları irtiqai rütbə verirsiniz, vaxtı qovmi düşmənlik bunlara nisbət verirsiniz. Bunlar puldan sonra, şəhvətdən sonra, adam öldürməkdən sonra və memleketi taramaqdan sonra ayrı bir şey qalmır. Bir sual da eləmişsiniz ki, çox tuğlandı, onu gələn söhbətdə cavab verəm, 1358-dəki hərəkətlərin işgalları, nöqtəyi qüvvətləri, onu orada deyəcəyik. Aya Azərbaycanda bir dana referandum ola ki, təyini, sərniveş təhqi, onda sizin sualınız nə olar? Onda çox bəhsələr vardır ki, nə şəraitdə olar? Bir demokratik şəraitdə vaxtı bu iş əməli olar, əlbəttə əz demokrat adam da ondan müvafiqat eləyə, əksəriyyətə sözün qəbul eləyə. Amma dər şəraiti təhmili, dər şəraiti vücudu xarici dər İran. Dər şəraiti ki, ayrılıq bizə təhmil edir və heç vəc, heç referandumun nəticəsi mən qəbul eləmərim. Əgər İranda bir nizami müstəqər ola, ya bir demokrasi ola ki, onda bir referandum ola və xalq onda bir rəyi verə, rəyi hər nə mənədir mənim gözümün üstündədir. Mən görürsünüz ki, çox rök danışıram və çox sizin sualatçı səlik cavab verəm. Lütfən siz də sualatçı hər nə görürsünüz var. Mənim bir pərdə puşluğum yoxdur bu şeydir. Mən çıxdım. Elə. Yine bir get olmuştu. Benim sorularım kurtuldu. Çünkü çok sağ olun. Değerli dostlar, ümid edirəm səs var otaqda. Mən dəyərli dostlardan fəqət bir sual eləyəcəm, əlləri yuxarı olan dəyərli dostlarımızdan ki, aya, Urmu Gölü haqqında sualınız var. Dəyərli dostların hansının Urmu Gölü haqqında sualı vardırsa, lütfən orada bir iki yazsın. Urmu Gölü haqqında sualı var. Yox, ayrı bir bu 1358-ə qeydəcəksa, onu saxlayaq ikinci bölümdə dəyərli dostlar soruşsun. Hər halda Araz bəy bürülürlər ki, vardır. Bilmirəm, Həbib bəy, necə buyursun? Mən yenə mikrofonu verim, dəyərli dostlar sual eləsinlə, ya ikinci bölümə başlayırsınız. Hər halda, vəli, dostların ki, Urmu Gölü haqqında sualları vardı, lütfən mikrofonu alsınlar, 3 nəfər. Onları da cavablasın, ondan sonra ikinci bölümə. Çox sağ olun, buyurun. Mən də səlam arz edirəm, əziz otağaçan və sayın şəriət mədari və sayın dostlara. Mənim əlbəttə sualım nəinki düşdür özü Urmu Gölün mövzuda, Urmu Gölün mövzusundan çıxdı o qomiyyətkərayı, nasionalist ura apardı sözləri. Hələ qalaq evi yoxdur Urmu Gölünün barəsində. Sayın Diktor özü çıxdı mövzudan, yəni belə deyək. Sayın Diktor, mən bu cür anladım sizin söhbətlərinizdən bu Urmu Gölünün qurulmağının siz çox bahisin burada bir qeyri-mütəxəssis insanların əli ilə olmağı
bir taraftan ve bu qurumağa idame vermeye de burada büyük büyük başlar bir istila menafeyi vardı. Bunlar koymuyorlar dövlet. Dövlət bir istila bu, buna bir çare gelsin belə deyək. Yani siz iki taraftan dövləti buradan belə anlaşıldı ki dövləti buradan biz ərlə dövləti bir istila məsuliyyətsiz tanıdınız burada. Ki bir taraftan bu quyular ki vurulubdu ya səddər ki vurulubdu qeyri mütəxəssisidir və o taraftan da buyurdunuz ki bəli, bunlar qoymuyorlar bu səddlər açılsın ya filan ya Behman bir. İkincisi de siz dediniz Zayanlarut da quruyor. Siz bilirsiniz ki Zayanlarut qurusa da vəli Karun çayının suyunu çəkirlər, tökirlər Quma və İsfahana və Rəfsəndana və filan yerlere. Bunu da siz bilirsiniz əlbəttə. Üçüncü sual da bir balaca sual. Sayın Diktür, siz dediniz ki bizim mənafiyimiz İranın bütövlüğündədir. Siz lütfen mənə bunu diqqət edin. Buyurunuz bir Azərbaycanın nə qədər İrana mənfəəti yetirir, yəni Azərbaycanın mədənləri və s. və Azərbaycan bunun əvəzində İrandan nə qədər pul ala bilər. Yəni verdiyi nə qədərdir İrana? Kullən. Yəni bir dənə o əgər buna bir dənə izah tutsaq, Azərbaycan nə qədər pul tökür İranın kasasına və bu kasadan Azərbaycan nə qədər pul götürür. Bunu lütfən əgər itiraz varsa lütfən burada burada tüm əlləşənlər hamısı bir istilah mədrəsə uşaqları deyirlər, hesab edirlər. Bir de odur ki, siz bu nəfti, xub nəft ərəflərindir də, yəni vaqiyyə nəft ərəflərindir, yəni əgər İranın dərəmədi nəftdəndir və nəft ərəflərindir. Odur ki, İranın özünün əgər farsları da qalsın, farslardır ki, bu ölkələrdən, bu millətlərin qanını soruyorlar bizim nəzərimizə. Siz əgər bunların hamısının nasionalisti, nəmin gəldi ki, işte o düzdür, hatta elə söz seçməsindən bəhs eləməyək. Mən ana dilimi istəməkdə, nə bilim, həqqi hüququmu istəməkdə, heç belə bir nasionalistat yoxdur. Heç bəhsimiz də yoxdur. Odur ki, bizim nəzərimizə siz özünüzsünüz ki, başlayırsınız, bəzi bəhsi istər-istəməz bir ayrı yorulara çəkirsiniz. Bu qədər mükazatdır bu. Sağ olun değerli dostlar, hoş gördük. Benim bir tane dostlarım telefon vasıtasıyla kulağı asırdı, o da sual vermek istirdi 3 dakika içinde. Buyur, işi dinle. Selam arz edeyim bütün otağa ve Erbacan Bey, siz de yorum yazıyorsunuz. Benim bir tane sualım Hasan Şerif Mezar Bey'e. Sualım vardı ki, baxın sizin, mənim indi 41 yaşım vardı. Uşaq vaxtı mənim yadımdadır ki, Mərcə Təqlid adında İslam dinində bir şey var idi ki, bütün insanlar şəriət mədariyə inanmışdılar. Rəhmətli sizin atınıza. Və indi mən sizə bir dənə sualım budur ki, bax siz həmən o İran deyilən ölkədə sizin inancınız nədir? Sizin, mən sizin danışığınızı eşitmişəm, bəzi şeylərini burada təkrar eləmək istəmirəm. Sizin inancınız nədir o millətə qarşı? O insanlar ki, o adamlar ki, deyirlər ki, yox, burası İrandır, burası budur. Sizin fikriniz nədir buna? Bizim aya ən belə kiçik səviyyədə hesablasoz dil problemimiz vardı. Mədrəsə problemimiz vardı. Siz aya bunu kabul edirsiniz və yaxud eləmirsiniz. Yəni, həman İran deyirsiniz, İran ölkəsində də fars dilində danışacaqlar və Urumiyyə gölü əgər məlumatsız olsa 13 dənə o çay ki axır ora onun qabağına sərt vurublar. O Urumiyyə külliyi hiç
değil, hiçbir şeye dertli yoktu. Orada yaşayan insanlar, hatta Azerbaycan'ın çok büyük insanları oradan sabahları o Tuz Dağı son mentekede koyup kaçmazlar. Virüs buna nerede? Ben üzülü sayın, ben dertliyen söhbetleri bilmediğime göre ama bu sualları veririm. Ama bu sualları benim dostum vardı ki onları zerk bilip sonra sizin taraftan ben eşitebildim. Ha, çok sağ olun. Çok sağ olun vakti için Hazret Bey, buyurun mikrofon hazır. Ya biz iki daha sual aldı. Bir daha Kızıl Afşar Bey ben soracağım, söhbət eləyəcəklər ya sual eləyəcəklər. Suallarınızı lütfen bir dəqiqənin içinde cəm eləyin. Değerli dostlar. Çünkü zaman azdır. Saat 11:30'a kadar otaqda olacaqlar Sayın Həsən Bey. Ona göre de istəyirik ki o birisi mövzunun da haqqında danışsınlar. Yani o birisi mövzuya da zaman qalsın ki danışa bilsin. Eğer vardırsa Həbib Bey buyururlar ki suallar şey bağlansın, Həsən Bey ikinci bölümə başlasın. Ondan sonra o birisi suallarda değerli dostlar soruşmuş olsalar Həsən Bey cevaplayacak. Sayın Həsən Bey buyurun ikinci bölümə başlayın. Hop, ben bu iki nəfərin də suallandım, sonra ona başlayayım. Eğer müvafiqsiz iki vurun, bu düzəliyə bütün sual var. Araz Bey deyir ki, mən dövləti qeyri-məsul dövlət bilirəm. Mən təqət qeyri-məsul bilmirəm, fasid də bilirəm və nakaramət də bilirəm. Amma bu ki, fəqət təəssübü qovmi bahis olacaq olar, qəstinə Urmi gölünü qurutmuş olarak belə bir şey mən inanmıram. Onun ki, bir yaxtı bahana ola bizi birbirimizin dövrəmizə yığışdıram. Neylə siyasət fərqlidir? Siyasət gərək düz demək, o ki, var demək. Deyirlər ki, nəxt ərəblərin faslar onu ki, belə bir şey yoxdur. Belə deyir ki, mədəniyyat ki, hər ölkədə hər kəsin əyanın altındadır, onun üçündür. Bir millət fəqət iqtisadi mənabeyini düz bölə. Bizim əyanın altında, həmən tək o nəfti ki, bizim həkkimiz yoxdur, saxlayaq, satmayaq. Qoşun təkəllərimizdən alarlar, elə də deyək ki, bu nəfti bizim əyamızın altındadır, onuncudur ki, onun əyamızın altındadır. Çox izafə eləsiniz, nəf hər kəsin mülkindən çıxsa, Amerika təkin onuncudur. Onda siz bir dənə sirf-i sərmayədəri nizama möhtəqidsiniz. Siz deyirsiniz ki, ərəblərinkidir, çün Xuzistanda ya Ərəbistanda olubdur. Hər ad üstünə qoyursun. Onda dədə babalı onunki idi. Bəqiyyə səhmləri yox idi. Belə bir istidlal dünyada qəbul deyil. Məmləkətin imkanatı bir-birinin üstünə tökülər, bahəm bölünər, bir federal şiklidə olsa gəblən təyin olur. Hər iyalətə nə dəyərcəyə yetişir. Heç kəsə də müftə pul verməzlər. Mərkəzi dövlət kömək elər, o iyalətə deyər, yavaş yavaş gəl, öz əyağının üstündə durasın. Hər yerdə belədir. Yəni, sabah biz Azərbaycan əgər öz müqəddəratına hakim olsa, gərək iqtisadı da dövlət gərək onun yolunu çəkə, onun əmniyyətini təmin eləyə, mədarisi qura, amuzi şəhə adım yetirə. Amma Azərbaycan gərək neçildən sonra öz əyağının üstündə dura bilər. Xuzistan nəfti bizimki də var. Və bizim mədəniyyat da özgələrə də təəllüqləri vardır. Amma bu ki, nə nisbət ilə bölünə? Əlbəttə, ərədir ki, onun dudunu təkir, fəqət və heç zat biləsinə vermirlər bu qeyri-insani rəftar.
İranda iki iddia ile insani rəftar olub əvvəldən. Bir bəlusulardır, bir ələflərdir. Bəlki onun ondan biri də əxlaya yoxdur sitəmi millidə. Amma bu ikisinə vaxan olubdur. Yəni siz baxsınız, ərəb və bəluc insan tələqqi olmayıbdır İranda. Və biz bundan gələk şərməndə olaraq, gələk üzr istəyək və gələk cübran eləyək. O olmaz ki, Xuzistan ərəbləri o pis halkısı eləyələr və nəftin məvahibindən olaraq əlbəttə ki, onlar təqəddüm haqları vardır. Ay Sultanı çox bilmədim nə deyil, Nəvi Sultanı. Biz, mən də mötəqidəm ki, bizim mədəsəmizdə onu öz dilimizə danışa bilək, oxuya bilək. Bir millət iki, bir qovm iki nənə dilindən məhrum olar, şəxsiyyəti kamil olmaz. Ana dilini gələk asan özgəşmək olar. Ana dili təkvini şəxsiyyətdə çox mühim rol oynur. Əlbəttə, ana dili və ya danışmaq dili deyil. Ana dili də akademik yazmaq dili olar. Oxumaq dili ola. O düz sözdür. Amma da bəqiyə bilmədim nədir düz. Mən buna qəbulum var. Xub, gedək 1358-in Azərbaycan qiyamına. Neçə nəfəriz o zaman böyüdü yadına gəlir, neçə nəfər cavan var aramızda. Ay maşallah rəzmi vəqayəyə çox diqqətlə rəhətmən oxumusuz. Amma mən onun xub, bir ixtilaf nəzərlərim var onun təhlilləri ilə. Bir yerdə məsələn mən əlbəttə sonra şərh verəm, bir yerdə yazılırlar ki, qüdrət davası idi və şəriət mədari Xumeyni ilə qüdrət davası vardı. Bu düz söz deyil. Ayətullah şəriət mədari qudrət dalısında dəyirdi və müxalif dəxaləti ruhaniyyətlə hükumətidir. Qudrəti siyasını deyirdəsən ruhaniyyət dəxalət eləməyə. Bir yerdə piçax öz dəstəsini deyirdilər kəsməz və ruhaniyyət ruhaniyyətlə tərəf olmaz. Ayətullah Şəhət Mədəri çirik dərdi ki, zəngi müsəlləhan eləyə. Ayətullah Şəhət Mədəri o şəhətdə ki, heç bir kəs söz demədi, və nəhayət-i şücaət durdu və sözlərini dedi. Və Azərbaycan da ondan tərəfdarlıq elədi. Ayıqdı, düşündü və əlavəncə ayıqdı. Bu da vardı ki, özünə həm dil, həm zəban və hami bilirdi Ayətullah Şəhət Mədəri ki, elə idi də. Amma be istisnai bu çox insafla möhtərəm bizim dostumuz maşallah rəzmi və qayəyi yazıbdır. Bir yerdə də ki mənim ixtilafım var, o zaman elemanı, hərəkəti qovmi Azərbaycanda bu qüvvətdəki büyün var, yox idi. Və əslən buna xudaqarlıq da büyün təkin yox idi. Dəlil də vazih idi. Bizim solumuz ki Azərbaycanda az deyildi, bir tərəfdən internasionalist, yəni deyirdi ki, gərək xərqay təhdisi təmə dünya bir-birinə vəsl olar və bir tərəfdən də fiil edirdi bəs ki, zəifdərin həlqə emperialist İrandır və İranda da zəifdərin həlqə milliyyətlərdir, bəs məsnuri onlardan tərəfdarlıq eləyək da bu internasionalist və sosialistmə kömək eləyək. Bənabərin oyun, solun söhbəti və heç vəc bir xudagahi qovmi ki, büyünləri vardı dəyirdi, büyünləri dər pərtov vücudu kəmsərəbərdən pəxş olur. Dər pərtov vücudu pərtov imkan və bir-biri ilə danışmaq xəlxin və müsafirət. Bu bahis olubdur ki, bir no Azərbaycanına güvənə bilib. Bilibdir, çıx dili deyil. Bundan akademisyenlər də dərs verirlər.
Bundan elmi kitaplar yazılıb. Bundan tarixlər yazılıb. Odur ki, da ehsaki sabiq var idi, təbdil olubdu vicdanə Xudagayı milli cəmbəsinə. Və bənabərin əvvəli inqilab. Biz məsələni çöyrənməliq sirfən vicdanə Azərbaycanın müxtəlif əvamilə gəlmişdi meydana. Şutə. Azərbaycanlı o zaman fikr edirdi bəs ki, İranda bir demokrasi xalq olmasa, onu diktatorluqlarda həmişə əzirdilər. Amma Azərbaycanlı hər yerdəki nəfəs çəkmək fürsəti tapıb öz liyaqətini isbat edib. Azərbaycanlı nəfəs çəkmək fürsəti istəyirdi. İstəmirdi ki, Pəhləvi nizami təbdil olan mallaların nizamına dubayə sərqü var. Və Ayətullah Şəriət Mədari üçün düz bu şuarı verirdi. Balif və usul-i vilayəti fəqihidir. Dər eyni hal deyirdi ki, gərək ixtiyarat-ı məhəlli ola bərtib ki, qəvanini sabıq ki, ixtiyarat-ı məhəlli qanun əsasi sabıqda pişbinlik olmuşdu. Və pişnahat edirdi fəylən bu mərhələdə olsun da ayəndə də tosəyə verilsin. Tosəyəsinə də mütəqid idi. Və onlar müxtəlif müsahibələrdə Ayətullah Şəriət Mədaridən qabanlardan istəyirəm ki, əgər dəstəsliqləri yoxdur, mənə desin də təyin ki, onları tənzimçüdəsi var, belələrinə yollayayım. O zaman müxtəlif müsahibələrdə Ayətullah Şəriət Mədari Şorahay iyaləti və vilayətini behtərin formu bilirdi məmləkətə və deyirdi ki, sonra bu ixtiyarət dərək bir müvazatı, istiqrarı bu nizam tosə əpəlir. Bu bir amilidir ki, Azərbaycanı itminanın bu mərcəhəti həmişə ona itminanı vardı və onun tərəfləridir, cəzb edirdi. Bir ayrısı da budur ki, bilirdi ki, əgər Azərbaycanlı bir miqdar təcrübəyi siyasisi üçün mərzidə idi və müxtəlif naəmlilikləri görmüşdü bəqiyyədən çoxudur. Bülürdü ki, əgər bu əsli bir gəlsə, bunları sərqub eləyəcəklər. Amma Azərbaycanın hamısı da bu dəyərdir. Bizim Hizbullahlar da Azərbaycanda var idi. Bizim şikəstə bahis fəhət faslar olmadı. Onlar ki, bugün Azərbaycanlardan iş başındadırlar, o gün həm anlardırlar ki, RPGF ilə bizi sərqub edirdilər. O da ki, mən bir müsahibədə dedim ki, Azərbaycanlı bunları inanmır, bunların hərəkətində şirkət eləmir. Bələn ki, bunlar bir dəfə də məzərət istəməyiblər ki, Azərbaycan hərəkətin o gün sərqub edirdi. Bəli, misli Ağay Musəli və misli digərəm. İndi Ağay 30 ildən sonra kitab yazır və iftixar edir ki, o günləri xalq-ı müsəlmanı sərqub eləyibdir. Ağay Musəvi Təbrizi iftixar edir ki, müsəlmanı sərqub eləyib və islah tələblər bulardı. Ağay Musəvi Təbrizi az ərkan bu islah tələblərdir. İndiyəcən bir nəfər bu islah tələblərdən yazmayıbdır ki, bu cəllad Azərbaycanıdır, Azərbaycanın başına nə gətiribdir. Ağay Gərəvi, Ağay Bənisət quruhundan o zaman ustandar da gedib oturubdu New York'da hər də ağzından gəlir deyir və Azərbaycanın xərxini müttəhəm edir. Deyir ki, Azərbaycanın xərxi vəxti büldü ki, Ayətullah Şəriət Mədari düz yolda deyir, özü onu sərqub elədi. Bənabərin Azərbaycanlı eləyənməz o adamlara ki, oyunları nizama qarışıblar 30 ildən sonra da mütənəbbih olmayıblar Azərbaycana nisbət güvənsin. Və mən bir müsahibəmdə dedim, soruşurdu ki, niyə Azərbaycanlılar cümbüşü səbzə qarışmadılar? Mən dedim, bərək soruşun. Soruşun, niyə cümbüşü səbzin bərnaməsində bir şeylər yoxdur ki, Azərbaycanlılar öz xastlarını onda görsün və dənətdə ona qarışsın. Aya eyb Azərbaycanlardaydı, ya eyb onlardaydı ki, o bənaməni yazırlar və heç özlərini aşna eləmirlər Azərbaycanlıların məsailiyini. Azərbaycanlı ayıqlıq görsətdi də həqiqət. Azərbaycanlı dedi ki, o şey ki,
mənə bir şey içində yoxdur və feilən bir iddə deyir ki, bizi qudrətdən eşiyə qoymuşsunuz, günə qoyun, gələr içəri, biz də azadlıq verək. O feilən o oyun nəyə ki, mən onda şirkət edəyəm. Əlbəttə, mən tövsiyə edirdim, indi də tövsiyə edirəm ki, əgər bir müqeyyət oldu, öz xəstələrinizlə onda şirkət edin. Heç kəsi də öz riyasətçə qəbul eləməyin. Özünsüz ki, öz xəstələriniz gəlini mənə də verirsiniz. İndi keçək o zamanın ozasına. O zaman gəziyə buydu ki, ağay Xumeyni gəlmişdi. Ağay Xumeyni əvvəlki gəlmişdi, cürəti yox idi ki, vilayət faqihdən söhbət eləyə. Bənabərin Ağay Bazarqanı ki, nisbətən bir liberal şəxsiyyətidir. Gətmişdi iş başına, ki, malla da dəyirdi və hələ mallaları özü gəlib qumda oturmuşdu. Burada bir tarixi məsələ sizə deyim. Ay Xumeyni narazı idi qumda qalmaqdan, bir bahana axtarırdı ki, gələ Tehrana. Azərbaycanlılar gəldilər qumda təzahürat yola saldılar və getdilər, onun evini mühasirə elədilər. Zahirən dedilər, ay Xumeyni səhd eləyib, Ayətullah Şəhidmədəri bir nəvar yolladı, xahiş elədi ki, evinə tökülməsinlər. Ayətullah Şəhidmədəri bir insan adamıdır və hər xuşunətlə müxalifdir. Hətta öz nəfsinə. Azərbaycanlılar pərakəndə oldu, ay Xumeyni bahanə elədi ki, mən bimarsan qəlbə gedirəm, qəlbimə Tehranda və oradan da qeyitmədi, oradan da getdi cəmarana və Tehranda qaldı. Araz bəy yazır, iştibah oradaydı. Mümkündür iştibah ola. Ayətullah Şəhidmədəri heç müzət dalısında dəyirdi bir insan adamıdır və bir nəfərin burnundan qan gəlməyə razı dəyirdi. Bu xüsusiyyət idi. İndi bunu bir iddə bəyənər, bir iddə bəyənməz. Bir mütəmətdin millətdə bənilər. Bir millətdə ayrı ehtiyacatı var. Əlbəttə bir sərdarı ki, qılıç bağlayıb, cəng edir, onu bəyənir. Ərz və xidməti üçün Ay Xumeyni vəsilə Ay Müntəziri deyil. Viləqihin usulunu istirdi ki, məclisdə təsbib eləsin. Bu mallara da istirdilər iş bacarırlar. Mallalar getdilər, Hizb-i Cumhuri İslamini qoydular. Biz bir lafasla yığışdıq və Ayətullah Şəhidmədərdən dərxas elədik ki, 2000-ci hizbi biz quraq bərən ki, sistem-i şorəvi sabırdan təcrübə buydu ki, tək hizbi bir istibdad, o da məzhəbi ola, da onun öhdəsindən gəlmək olmaz. Ayətullah Şəhidmədəri istiqbal elədilər. Dedilər, mən hizb əhli deyirəm, siyasətdə də dixarət eləmərəm, amma sizin bu sözü düzdür, gedin, qurun. Biz bir dəyiyyəti müəssisinlə o hizbi Tehranda qurduq və Azərbaycanda və ayrı yerlərdə şuru elədik səbtin ama. Azərbaycanda istiqbal bir nəziridir, ayrı yerlərdə də var idi. Bizim Azərbaycanda demək olar ki, Ağay Əsədi var idi, traktorsazi Təbrizin muavini. Kompüterin bizim ixtiyarımızda qoymuşdu, kompüterlə zorumuz çatmırdı ki, ad yazaq. Yəni, o qədər istiqbal vəsi idi. Azərbaycanlılar indi vəxtizi bu tarixi hizbi desəm çox çəkər, vəxtizi tutmuram. Hizb, biz İntixabat-ı Məclisi müəssisəsini təhrim elədik Tehranda. Hizb Azərbaycan dedi ki, biz ülkət eləyək üçün aparırıq. O qədər demokrasi var idi xalqı müsəlmanda ki, dedik üçün Azərbaycan şöbəsi təsmim tutub şirkət eləyə, vəl o mərkəz təhrim eləyib şirkət eləyə bilər. Bu tarixi demokrasi İranda sabıqəsi yoxdur əhsabda. Və nə tənha tövbix eləmədik, nə tənha qabağını almadıq, təşviq elədik. Məclis müəssisəsinin hər 5 nümayəndəsi bizdən çıxdı. Götdülər Mişkin kəhətdə gecə ilə Ağay Mullazadə hələ vardı nümayəndə Keyhan idi Təbrizdə. Zəhv vurdu mənə təbrik dedi, dedi 5-i də böyük ixtilafla sizdən çıxıb.
gecə ilə Mişkin şəhərdə və Ərdəbildə sandıqları dəyişdilər. Birindən Ayətullah atdılar, birindən Ayətullah Musəvi Ərdəbilini. Mən Ayməndis Bayzərqana telefon vurdum ki, ona təqəllüb eləyiblər. Ay Mullazadə də şahiddir, surətdə eləsə də bizim əlimizədir. Bu, Kemal-i Təəssüb dedi ki, nə fərq elər? Üç dənə sizdəndir, iki dənə də onlardan olsun. Dedim, ay Bayzərqan, sizin Nəhzət-i Azadinin adı Nəhzət-i Azadi bəla intixabatı İranıdır. Siz əsən qurulmuşdur ki, azadi intixabata nizarət edəyəsiniz. Nəxus vəziri bu məmləkət siz nədir bu sözü deyirsiniz? Məyə söhbət adamdadır, söhbət əslidədir, söhbət intixabatı azaddadır. Və hər surət etiraz elədik, buyan oyan gəldilər bilafasilə Ayətullah Şəhid Mədarının damının üstündə adam öldürdülər. Və rəngi zəhri çeşmi tutsunlar, ondan qabaq gedəmdik. Ondan sonra Təbriz şuluq oldu. Təbriz Ruhi Rəyiri Məllis Məhsəsan bir nəfərdən eski bülmürük kimdi, yalandan televizyon yazdı ki, Ayətullah Şəhər deyibdir ki, referandumda şirkət edin. Yəsək ki, yalan. Yəni, Ayətullah Hökmabadi müraciə elədilər, Ayətullah Şəhər Mədəri təksib elədi, Ayətullah mərhum Ayətullah Vaizi və mərhum Ayətullah Hökmabadi Amiyyə verdilər ki, bu əsərəf Ayətullah Şəhid Mədari dəyir. Xəx döküldü xiyavana və bedun-i dixaləti xərq-i müsəlman radyo televizyonu tutdular. Xərq-i müsəlmanın Təbriz şöbəsi getdi radyo televizyondan hifazət elədiyi üçün qorxuldu ki, Hizbullahilər olan mümfəcir eləsin, salsın xərqin boynuna. Və o müddət ki, radio, televizyon, təbrizlər ixtiyarı xərqi müsəlmandır. Bu, azadi kamil. Hamı piyanlar ki, gəlirdi, pəxş olurdu. Müvafiq və müxalif olar ki, yadlarındadır, bülürlər bu məsələ. O mərhələdə kütlər istədilər, bizə əsləyə yollayırlar. Şədidən rədələr. Dedik ki, biz mübarizəyi müsəlmanı əldəyiruq. Ərtəş bizdən tərəfdarlıq elədi. Döktürlər, qarmətlər, hamı gəldilər, rejək etdilər. Əgər Azərbaycanda bir cəngi müsəllahına yola salsaydıq, Kürdistan təkin Azərbaycanın çox adamları, bunun nüfusları əldən gedərdi. Biz təslim tutduq ki, bu işi görməyək. Vəxti təslim tutduq bu işi görməyək, Ərəb nişinini qələdik. İki nəfəri, ay Musəvi Ərdəbili, Ayətullah İrani bir ayı döktür Rüstəm Xancı Zəncanlı idi və mərkəzdən gəlmişdi. Edam elədi Maşidə Atqaqda və 14 nəfəri də xiyalanda tutdular, müslü elədilər. Ki o 14 nəfərin hamısı komünətçimin əzası idi, çox iyi ki, əslən hizbə babəsələrdilər, fəqət hizbə nəşələri idi. Və bunları bənahəq öldürdülər. İndi adamlar ki, iş başındadır, onlar ki, indi opozisyondadır, onların quruqları onun RPG-7-dinə, topancəyinə, hər zadla həmlə elədilər hizbə və hizbi aradan apardılar. Biz təsmimimiz bu oldu ki, fəilən ta oza cüzdəyi fəaliyyət eləməyək və həni fəaliyyət ya gərək Xümeyni ilə var edəcək, onu səlah görmürdük. Ya dərək tələfatımızı ətdəqəllə yetirəkdir. Xoşbəxtanə, bavucudur, hamı bu şeylər tarix İranda bir sabıqədir ki, bir hiz bu yetkəlikdə iş görmüş olar və bu azlıqda tələfat vermiş olar. Əlbəttə bizim iştibahatımız çoxumur. O yetkəlikdə adamlara, o sürə cəmiyyət gəldi bu hizbə ki, biz onların sazmandəhi və nəzm o, tərtib o, əfradı, Bu təcrübəyi siyasını müvaffaq olmadıq bir tədad ki, lazımdır gətirək. Bizim ikinci iştibamız buyurdu ki, be heç vəc varidir müzahibə inəlmələri olmadıq. Dər nəticə, Amerika deyirdi vəz ki, xərqi müsəlman Ruslara vabəslədi və Ruslar deyirdi vəz ki, Amerikaya vabəslədi.
İki taraftan başladılar bizi vurmağı. Ve siyaset-i harici kamilen bizim əleyhimiz oldu. Bizim namaz buydu ki biz zemine-i kafi ferhenci vaxt eləmədik dəl müxalifət-i babiliyyət-i fəqih sərasər İranda vücuda gətirək. Sonra, elbette biz o zaman deyirdik, bəs şey eləyə bilirik. Sonra məlum oldu ki, bunlar əzi nəfsə çəkib. Ay Musəvi Xoyni səlamdan əzi ki, biz əsən sifarətə Amerikana getdik, tutduq və ən kəsən şəriyyət məcəri Təbrizdə Qudətay Amerikayı elirdi. Məlum oldu ki, bunlar o yetkəlikdə işi görüb, o yetkəlikdə zərəri İrana vurub, bəran ki, fikir elirdi, bəs ki, gərək bizim işimizi silah. Mən yadımdadır ki, gəblədim ki, Sifayət Amerika təsqil ola, 45 dənə xəbərini qarı daxili və xarici Azərbaycan deydi, o gecə ki, təsqil elədilər, fəqət iki nəfər qaldı ki, biri Əkkası, Ruznamı, Fransəvi, Figaro'di, bir ismi Xatəmi və o da üçün Azərbaycana çox əlaqəmən dedi. Və bir dənə də ayrı, hamı qoydular Azərbaycandan getdilər. Bizim səsimiz nə tənha Hizbütudə getdi və İsqahı, Reləyi, Binaddan dər həqiqət Reləni xələdi, adamları orada idi və bizim səsimizi kəsdi və irtibatımızı qət elədi. Bizim irtibatımız dünya ilə də qət oldu və vəsilə uçu xəbərini qarar gəldi. Və bənabərin biz vəxti otduq və cəmbətdiq elədik, gördük tənha yolumuz budur ki, ərəb nişinliq eləyək. Və mənim nəzərimə lazım idi, indi də biləsindən dipa eləyəm, amma iştibahatçı deyirsiniz, həm var idi və həm siz deyirsiniz, mən ona nisbət çoxraq ayrılam. Gələn nevişdələrdə o iştibahatda yazaram. Fəylər ərzim yoxdur, müntəzirəm ki, söhbət buyuram. Çox sağ olun Həsən bəy, mən otaqda olan dəyərli dostların hamısını səlamlayayım, xanımlar, bəylər, çox xoş gördük, yorulmayasınız, Həsən bəy siz də yorulmayasınız. Ünta, bütün sual tərh eləməli zamandır, mən dəyərli dostları ki, əlləri yuxarıdadır, onlar ki, sual tərh eləyəcəklər, lütfən bir dəqiqənin içində suallarını yazmış ol, çünki zaman yoxdur, Həsən bəy saat 11:30-dan otaqda olacaqlar. Və eləyə bilsinlər ki, suallara cavab versinlər. Lütfən, bir dəqiqənin içində sualların eləsinlər, Həsən Bəygil onlara cavab versinlər. Həsən Bəygilin vəxti qutulandan sonra dəyərli dostların hamısı yenə danışığa, mikrofona hazır amadədir və sizlərə təqdim olacaq hər halda. Sağın qızı Ləfşər bəy, buyurun, lütfən qısa olaraq suallarınızı buyurun. Buyurun. Bəli. Bütün otaq iştirakçılarına salamı var. Əgər səs gəlirsə, lütfən. Valla, biraz bizi də bir çətinliyə qoyursunuz. Çünki Sayın Şərif Mədari bəy söhbət edir, Azərbaycanın adını çəkir. Eyni halda İran söyləmi, öz dediyi kimi qoftaman, İran söyləmi çarşıbəsinin, yəni açısından Azərbaycan məsələsinə yenidən bugünkü oturduğumuz məsələdə baxmaq istəyir. Bu çətin bir məsələdir. İndi mənə iki dəqiqə vaxt verdiniz. Mən bir dənə sualım var. Bu cənab Şərif Mədaridən. Dil və hegemoni məsələsini lütfləsinlər burada açsınlar. İran adlanan ölkədə dil və Fars milləti ki, İran pərdəsi altında gizlənib deyir. Fars dilində desək, nam-ı müstəari İran. Nətər elə bu top tufan ilə bu hegemonisini bərqərar etmibdir ki? Dil məsələsidir. Dil və hegemoni məsələsindən açıq açsın qoysunlar ortaya. Əgər Azərbaycana inanırlar, Azərbaycan öz dili ilə, tarixi ilə məna verir. Mənsub olduğu təşkilat nədən bu qatil dildə yazır və onu müştərək dil adlandırır. Bilirsiniz ki, müştərək dil termini Əfqanlılar Tacistan raddır. Mənim
ne nənəm farsı bilərdi, nə dedəm farsı bilərdi. Mən Tehranda güclə bizə farsı öyrədiblər. Onları gəlsinlər, açsınlar. Yəni, Azərbaycan Milli Azadlıq Hərəkatı elə bir nöqtəyə gəlib yetişibdir ki, bugün ziba kəlamlar da farsların rasist olmağına belə etiraf edirlər. Biz öz aramızda olan, özünü Azərbaycana mənsub edən insanlardan da açıq bir cür danışmaq istəyirik burada. Din və hegemoniya və bir də, əgər Azərbaycana çox eşqiniz vardır, mənsub olan təşkilat nədən türk dilində yazmır? Nədən türk dilini işarə etmir? O bir qəhrəmanlıq deyir ki, Azərbaycan milləti durub bu 10-15 ildir bu İran adlanan ölkəni bir-birinə vurur, indi cümləşi səbzdir, obrisi budur, müdafiə edirlər. Və bir məsələ də nisbiləşdirmədir. Azərbaycana gedən zülmü bu cənab nisbiləşdirir ki, güya Farsa da o zülm olubdur, olmubdur. Urdu bölü məsələsində məsələlər var bu məsələ. Yəni, birbaşa deyib, köksünlər, geçsinlər. İşim yox, hələ, uğrun məsələsi geçdi. Bir də vətən anlayışıdır. İran nə deməkdir? Söylədilər ki, söhbətlərində Almanın birləşməyi təsadüfi məsələ xeydir. Bugünlərim Azərbaycan vətən anlayışı açıq aydın ortadadır. Halbuki İran vətən anlayışı bəllidir nədir? İran vətən anlayışı ərəb dini, filan dini, heç bir İran vətən anlayışı normativ təriflər əsasında həmən Fars vətən anlayışıdır. Onun tarixi də Farsla başlır. Bunlara gəlin, lütfən cavab verin. Yəni, bu məsələ elə bir cür sadə deyib geçmək olmaz. Zaman bitdi, mən otağa saygım var, öz növbəmdə danışacağım əlbəttə. Buyurun, mikrofon azaddır. Hə, təşəkkür edirəm, yaşayasız və mən də öz tərəfindən təşəkkür edirəm Şəriət Mədari bəydən və dostlardan xahiş edirəm ki, bu bölümdə biz ancaq sualları tərh edirik, suallarınızı xahiş edirəm, arxa-arxaya tez-tez deyin bir dəqiqədə, ondan sonra axırda bizim vaxtımız olacaq ki, dostlarımızın fikirlərini də dinləyək, onlara da qulaq asaq, əl qaldıran çoxdur, ona görə də xahiş edirəm sualları tez-tez tərh edirək, mən daha biz mikrofonu almayacağıq, dostlar bir-birilə mikrofonu alsınlar və bir dəqiqədə mümkün qədər xülasə edəsinlər, ondan sonra yenə əl qaldırsınlar fikir bölümündə dinləyəcək dostlarımızı. Təşəkkür edirəm, mikrofon əziz Salih bəy Kamranidədir. Salih bəy, buyurun. Bağışlayın, mən biraz çəkdim mikrofonu götürməm. Salam deyirəm hamınıza, təşəkkür edirəm Sayın Həbib bəy və Sayın Şəriət Mədari bəydən vəxtləri üçün. Valla bir dəqiqə zaman ayırıbsınız, bir dəqiqə də bizim Şəriət Mədari cənabları ilə çox yəni içimizdə qalmış suallar var. Şəriət Mədari bəy bugünə qədər çox Fars medialarında, başqa yəni ortamlarda çox olublar, bizim əlimiz çatmayıb maalesef. Onun üçün biraz bir dəqiqədə mənim sual vermə imkanım yəni çox-çox çətindir. Şəriət Mədari kəlləməsini mən eşidəndə hər zaman uşaqlıq zamanıma gedirəm. Mənim rəhmətli atam da onun müridlərindədir və özü də bir fikri, yəni dərs almış bir insandır. Və ölənə qədər də Şəriət Mədarının yəni müqəllidi və ya dini baxımından onun müdafiə olaraq qaldı. Mənim də çox böyük hürmətim olubdur. İndi də var yəni dini açıdan. Amma Sayın Həsən bəy Şəriət Mədarının fikirlərinə gəlincə, əlbəttə şəxsi fikirləridir. Yəni şəxsi öz fikirləri olaraq mən hürmətlə yanaşıram. Amma ciddi fikir yəni fikir ayrılıqları vardı. Bəzən o həddə kimi ki, bizim Azərbaycanda gedən yeni dalğalarla, yeni cərəyanla çox mütəzad bəzən görünür və bu bizi incidir. Yəni, bizi çox incidir. Əlbəttə, əgər özü bildiyi şəraitdə zəmin yarada bilərsə, özü ilə hərəkətin fəalları arasında ciddi bir diyaloq olar, ciddi bir fikir paylaşımı olar. O zaman bəlkə çoxlu məsələlər var ki,
En azından özleri demişler, sureti mesele həll ola. Sayın Şəriət Mədari, mən bu günə qədər, yəni Amerikada Amerika səsinin vasitəsi ilə daha çox fikirləri ilə aşina olmuşam. Bir cəhətdən mən onu təsdiq eləmişəm ki, fars milliyyətçiləri, fars yəni mərkəziyyətçiləri o hozələrə ki, istəmirlər, girələr, bunlar giriblər. Məsələn, nümunəsi federalizm məsələsində öz fikrini ortaya atmışdılar. Hərçənd ki, mən gerçəkdən onun bir demək olar ki, çoğunluğuna heç qatılmıram. Niyə ki, mən hələ federal məsələsində məsələm vardır. Başqa yəni açılara, başqa suallara gəlincə, Cənab Şəriət Mədari İran açısından məsələyə baxır. Baxınız, Sayın Şəriət Mədari, İran açısından da baxanda yine Azərbaycanlıların konumu, Azərbaycanlıların mövqeyyəti bugünkü hüquq olarak İran təriflənən istiyyətin içində fərqli bir konumdadır, fərqli bir durumdadır. Yəni, uluslararası, belki siz məni tanımayasınız, mən hüquqçuyam. Uluslararası hüquqda haqqı təyin sərnivişdin çərçivəsi bəllidir. Haqqı təyin yəni İran açısından da məsələyə baxanda həm Azərbaycanlılar mərkəzdə və həm çevrədə olduqları üçün, həm Azərbaycanlılar və başqa türklər də nəzərdə alanda çoğunluğu təşkil verdikləri üçün haqqı təyin sərnəmişdir. Hər nəcürsiz təfsirlə baxarsınız, Azərbaycanlılara aid olur. Baxmayaraq ki, indiki, yəni modern baxışlar haqqı təyin sərnəmişdir, çox-çox dəyişibdir. Çox-çox dəyişibdir və İranı bütün və təkmilləti Azərbaycanlısın, Farsın, Kürdün, Ərəbin, onların bir qovumu kimi baxmaq nəzəriyyələr çoxdandır. Yəni, o tarix məsələfi geçibdir. Biz məsələlərə yenidən baxmaq zorundayıq. Məsələləri olduğu kimi görmə zorundayıq. Onun üçün Cənab Şəriət Mədarını mən şəxsən bir demokrat insan tanıyıram, amma bəzən bəzi kələmələr, bəzi fikirlər atırlar ortaya ki, məsələni yəni anlamaqda mən zorluq çəkirəm. Məsələ, tədziyyə tələb kələməsini siz istifadə edirsiniz. Baxınız, əgər siz haqqı təyin sərnəmişdi qəbul eləsəz ki, Azərbaycanlıların da bütün İranda xass bir konumu var. Yəni, haqqı təyin sərnəmiş Azərbaycanlının da, yəni Azərbaycanlıdır ki, təsmim tuta bilər hüquqi baxımından farsı əslən öz içində saxlasın və ya desin ki, sən gedir özü ayrı məmləkət ol. Yəni, amma burada hər şey tərsinə dönübdir. Fars və ya ən azından o kültürü, o hegemonu sahib olduğu, yəni durumda olduğu üçün əqəlliyyət olduğu halda başqalarına həddi-hudud çizir. Başqalarına deyir ki, mən sənə izin verirəm ki, sənin dilin azad olsun ya olmasın. Hərçənd ki, məsələn, bura qədər fəqat danmaq siyasəti yürüdübdir. Onun üçün, Sayın Şəriət Mədari, siz öz millətinə, yəni öz Azərbaycanlılarına ciddi, daha ciddi, mən dəvət edirəm, daha ciddi yanaşmalısınız, daha ciddi danışmalısınız. Və mən haqqı təyin sərnəmişdi Azərbaycanlılara aid bildiyim halda modern anlayışları qəbul edirəm. Modern anlayışlar nədir? İran çox millətli bir ölkədir. Bunu uluslararası hüquq da deyir. Və haqqı təyin sərnəmişdi hələ qasibanə də hakim millətin əlində olmuş olsa, yenə hüquq beynəlmələrinin başqa ilkələri, başqa usulları deyir ki, əgər başqa millətlərin dilini, kültürünü, tarixini, toprağını, varlığını, maddi mənəvi vücudunu sən qeyri-demokratik, qeyri-hüquqi yollarla hakim qüdrət, hakim güc aradan aparıbsa, o birisi millətin öz müqəddəratını təyin etmə haqqı var. Yəni, sizdən mən bütün Xurdat qiyamından bəri mən sizin çıxışlarınızı, yazıları da çox diqqətlə izləmişəm. Yəni, 5 ildə sizin fikrinizdə çox böyük bir dəyişikliklər olubdur. Amma bu yeni dəyişikliklərə mütəəssifanə bu hozələrə hələ sizin yəni girdiyinizi mən hiss etmirəm.
Və dedim ki, vaxt azdır, çox-çox sözlər var, çox-çox suallar var, mən eləyə bilirəm sizdən. Başqa zamanlarda inşallah daha çox bir-birimizdən eşitmə şansımız olar. Urumu gölünə gəlincə bir tək məsələ deyim. İstər Cumhur İslamımını əmdən eləsin, istər qeyri əmd eləsin. Genel uluslararası hüquq, özəlliklə sizi mən tövsiyə edirəm, Ramsar konvansiyonunu oxuyun. Əgər bir dövlətin suçu, bir dövlətin gördüyü iş və təqsiri o qədər böyük ola ki, böyük bir təqsir mürtəkib olsa, uluslararası hüquq onu əmdi tanıyır. Yəni, dərhökmü əmdi tanıyır. Bənabərin, nəticə etibarilə azərbaycanlılar Cumhur İslamının etibarını yuxarıya aparmırlar. Hüquqi olaraq Cumhur İslamı məsul bir vəziyyətdir. Biz bunu qəbul eləməsək də, hüquqi olaraq bir dövlətdir və məsuliyyəti vardır. Onun üçün azərbaycanlılar başqa məsul tapa bilmirlər. Və nəticə etibarilə istər Cumhur İslamının bunun arxasında plan olsun, istər olmasın. Azərbaycanı yox etmək istəyir. Yox etmək istəyir və mən şəxsən siyasi olaraq da etiqadım budur ki, bu böyük təqsirin arxasında da yenə planləşmiş bir proyə vardır ki, azərbaycanlıları Azərbaycan məsələsindən bilmirlər neynəsinlər. Çünki Azərbaycan ya bunların tutduğu rəviş əsasında istər yəni Cumhur İslamı ki orada hakimdir, istər ona opozisyon özünü sayanlar. Bütün qoftumanları bir cürdür ki, Azərbaycan qoftumanı ilə heç vəz tutuşmur. Onun üçün Azərbaycandan bir türlü xilas olmaq istəyirlər. Və onun yolu da mənim fikrimcə Urumu gölünü yəni oynayırlar bunlar bu məsələ ilə. Çünki Urumu gölünə hər an heç paraya falan da ehtiyacı yoxdur. Hər an eləyə bilərlər, nəcat verirlər. Yəni quyun səddlərin ağzını açırlar, Urumu gölü dola. Bunlar vəhşət yaradılar Azərbaycanlıların içində. Azərbaycanlılar oradan köçsün. Demoqrafik siyasətdir bu. Yəni həm azərbaycanlıların orada Quzey Azərbaycan və Türkiyədən uzaqlaşsınlar, mərzə başqa istədikləri milləti soxsunlar ora və nəhayətən azərbaycanlıların projesinin özlərini ki əritmə siyasətidir gerçəkləşdirə bilsinlər. Və nəhayətə də 5 ilin içində, 4 il içində eləyə bilərlər ki, suyu açalar və siyasətlərini bir həddə gerçəkləşdirdikdən sonra o əsl planları mütəvəqqif eləyib və Azərbaycan istismar eləmə prosesini təkmilləşdirsinlər. Mən bu cür düşünürəm. Bu məsələlərdə sizin fikrinizi çox məmnuniyyətlə diqqətli izləyəcəyəm və yenə təşəkkür edirəm şirkət elədiyi və birinci dəfə mənim bildiyim qədər azərbaycanlılara vəxt verdiyi və onlarla müzakirəyə girdiyi bir türlü yəni fikrinizi paylaşdığınız. Çox üzr istəyirəm, sualım uzun oldu. Buyurun. Hə, təşəkkür edirəm Sadə Bəy Kamranı, sağ olasınız. Fəqət mən xahiş edirəm ki, dostlar, biz gün saat 11:30 kimi, yəni təxminən 1 saatda kimi Şərəf Mədari bəy otağımızda olacaqdı. Ona görə də birinci sualları mən xahiş edirəm tərh olunsun tez-tez, ondan sonra fikirləri paylaşarıq. Bu sual bölümüdür və sual bölümündə də çalışın ki, 1 dəqiqə, 1 dəqiqə yarımda xülasə edəyəsiniz. Təşəkkür edirəm. Mikrofon dupduru bəydi olmalıdır. Şərəf var, sən orada bir iki yaz, mən mikrofonu buraxım. Ya elə bir sən yazmışdın ki, verdin Rıza bəyə. Hə, Qızılgül. Çox gözəl. Bəs mikrofon sizləri xahiş edirəm ki, bir dəqiqədə, bir dəqiqə yarımda maksimum xülasə edəyin və nəzərlərinizi, fikirlərinizi qalsın axırda danışarıq. Buyurun. Salam arz edirəm tamam dostlara, əziz adminlər yorumlayasınız. Ağay Şərif Mədəri, sualım ki, varımdır. Siz buyurdunuz ki, bir müxtəsər işarə elədiniz xanımların məsələsində. Əgər imkanı olsa Azərbaycan hərəkətində qadınların məsələsini biraz çox şərh edin. Təşəkkürlər mən tamam. Mənim səsim gəlir. Bəli, necə ki, ağay şəhətindarı buyurdular, əz qızə o zaman cəmaətdə bir gicəlmə var idi. Yəni, məxsusən, məsələn, danışçılarda və Roşan fikrənsində hələ xalq müsəlmanı o fədai baxışı ilə baxırdılar. Bu mənada ki, doğrusu iki bölünmüşdülər və əgər o cərəyanda
dalı oturmasaydı xalq müsəlman, Azərbaycanı Azərbaycanlıya çoxlu zərər yetirə bilərdi. Və məsələ açılmazdı, zaman istirdi. O bir məsələdir. İkinci məsələ man budur ki, bu günləri. Bu günlərdə siz söhbətlərdən və otağa gəlməyinizdən elə mən bunu deyirdim. Mən demirdim ki, siz məsələn bir Azərbaycan təşkilatı açasınız. Amma hətta əqəl necə bu gün təşrif gətirmişsiniz, hərdən bir gələsiz Azərbaycan dilində, Azərbaycan danışanlarla bir sual-cavab sətində ya söhbətlər, hər nə söhbət edirsiniz hər yerdə, hərdən də Azərbaycan otaqlarında Azərbaycan dilində söhbətlərinizi aparasınız. Onda nə olar? Onda bir tanışlıq bir-birlərini olar. Bu qədər. Xoş dostlar, elə bil mənim növbəm deyə səsim gəlir. İki vurun ki, cavabıdır. Hegemonidən və dil məsələsini rabitəyi dil və hegemonidən danışır. Baxın, iki cür baxış var. Bir demokratik baxış var, bir ideolojik baxış. Hegemoni fərhəngi bir demokrasiyada əsli bunadır ki, aradan gedə. Heç dil vəsiləyi, bərtəri, tələbi, fərdi və qovmi gərək olmuyor. İki cür bizim hüququmuz var. O dostumuz Ay Salih Qanlan dedilər, hüquq oxuyub ilə mən də hüquq. Mən həm məndisəm, qədim təhsilatım var. Həm bənabərin bu həm bəhs edə bilir. Bir kollektiv right var, yəni hüquqi cəmi. Bir indik var. Yəni hüquqi. Ideolojik hükumətdə heç birini eşləsəm. Nə hüquqi cəmini verər, nə hüquqi fərq. İdeolojik hükumət bir iddən nüxamma haqları münhəsir elər. Kəmanın ki, Rusiyyət ölkənin zindanı xalqa o Rusiyyədir ki, haqqı təyini sərinmiş, orada düzəldi. Şorəvi sabıq idi. Hamımız bülüs. Bənabərin hükumətəyi ideolojik ki, çəbər məbnai nasyonalizm, çəbər məbnai məzhəb və çəhər ayrı məbniyə iş başına gəlsələr, bu iki cür haqqın heç birini verməzlər. Kollektiv rəyt mənası budur ki, hər milliyyət, hər qom bir vasitəyə fərhəng mütəfavit, zəban məzhəb mütəfavit bir hüquqi xüsusisi var. Və dərək bunların azadlığına yaxudlar ola bilərsiniz. İndividual rəyt budur ki, اعمال به حقوق به هیچ وجه حقوق فردی افراد تا جهت تأثیر گویده در سبب بیر کرد جلد آزربایجان در یاشاده و سنی وحابی اولده مثلا یا بلوچ در همان گرد حقی اولا که بیر آزربایجانی شیعنین حقی وارد و ایدئولوژیک حکومت در که بر مبنای ملیت در با حقی برنمست بنابراین سیزین bu nə söhbətiz məni bu yada gətirir ki, hələ bir nə, əlbəttə mən onu düşünürəm niyə? Azərbaycanlı və izhar-ı vücud bir zaman lazım idi ki, hüviyyətin üstünə çox fikar gətirir. Ya bəqiyyə mütəvəccə eləyə özünə. Amma bu əbədi deyil. Biz gələk bir laf ki, bu sərmayəti ələ gəlib, dər eyni hal bunun çoxlu ziyanları var. Əgər biz ideolojidə gərq olaq, heç fərq eləməz ki, kommunizm, yəni nasionalizm, faşist nasionalizmdən çıxıbdır. Və faşisti hükumətlər nasionalizmin molududur. Bənabərin ayəndəyə Azərbaycan, əgər bu qoftumanla istəsə bir hükuməti yaradara, nə haqqı kollektivi verər və nə haqqı individuali. Bu baxış bahis olur ki, bir türkləri görürük, bir fasir ərəbləri, bir kütləri və adamları bu arada görmürük. Elə bir faslər hamı bir söz deyir. Elə bir ərəblər hamı bir söz danışır. Əlbəttə ideolojik adamların nəzərində budur.
söz danışarsan qabili təhəmmül deyil. Yani mən təhəmmül olmaram əyə deyəm ki, misli filan ağa fikirlərəm və fikirlərəm ki, bu Azərbaycanın səlahi deyil. Der sonra ki, vəxti buyurursunuz söhbətdən əvvələ məni dəvət eləməyib bundan çox söhbət eləyəm. Məni ocaq dəvət getdim, məni Suəddə dəvət elədilər getdim, məni Türkiyə dəvət elədilər getdim, mən heç vaxt yox deməmişəm əziz Azərbaycanlıların. Bəli, gərək dəvət olam da gələ bilən. Bir günləri bu paltarmel dedim, gəldi. Bəs belə nə ki, mən gəlməmişəm? Gələk, özünüzdən soruşasınız ki, nəcəb çağırmamışsınız. Ayrı yerlərdə ki, mən gedərəm, mənə çağırarlar, heç bir özüm da. Xub, bu müstahil Fars İrandı, elə bu İranda 700 il biz hükumət eləmişuq. Müstahil bu İran, bizdə. Niyə siz bu 700 il hükumətin namı müstahilin qoyusuz Fars? Mən oqam. Aya məmalik mən İrançı sabıq var idi. Ərzi buyurun, bizim İli Qacar ki, vəli ətnişini təbliğ edirdi. Aya onda namı müstahili İran var idi ya yox? Aya o da Faslanki idi. Hələ Müzəffər Dinşah danışanda məşrutiyyə ərazi farsını düz tələffüz eləyənmi? Nə var? Bugün İran müsabibə farsı qovazızdan soruşun, niyə vermişsiniz? Bu diktatorluq özünə vücuda gəlmir, bizim bir özəlliğimizdə vücuda gəlmir. Ya sərmayəmiz bəqiyyədən yolçuq öz nəflərin, öz sirvətlərin bizə versinlər. Bu nədir? Dəlildir. Əgər də istifarası ola biz qoymaq. İran bizim hamımıza mütəlliqdir. Mən bir İranlıyam və iftihar edirəm ki, İranda müxtəlif məsələ, müxtəlif dillər var və bu bahisi qinay İrandır. Və mən bir bənavərdim, bu ayırmaq ki, indi vardı bizdə, moludur, bir ehət, fikir və onun əlaqıdır. Biz elə hamıları istəyə bilirik, çarçubu İran və etimadı və nəfsimiz olar. Gələk istəyək, bu üçün bir şeyi qorxuluq hələ gətirməyək, küsak bu uşaq işidir. Siyasət məbnəsidir, axiri zillətdir. Bizim siyasət məbnəyə iqtidar gələk olur. Biz istə gətiririk. Nə fasların hamısı faşistdir, nə türlərin hamısı superdemokratdir. Elə xərqi müsəlman gəziyyəsində bir adama bizim təbrizlərdən, türlərdən var idi ki, Xumeyni ilə müqarlıq elək. Əslən o cür deyil ki, biz hamımız filişliyik olar devdilər. Mümkündür, bugün məndən çoxuz dilxor olasınız ya açığız gələ, amma xaric edən bir dəfə də oturun özünüzlə düşünün. Heç bu sədəddə deyirəm sizdən özümə mürid düzəldən ta yalandan o sözlər ki, mötəqid deyirəm yanınızda deyəm. Mən behic vəz bir nasyon Mən nasyonalizmi modern mənafi görürəm. Mənafi fərhəngi, mənafi iqtisai. Mənim bir qədər məhdud bir mühitdə adamlar məcbur olublar. Hələ o fihirləri ki, gəlinə 18-10 və 19-10-da Urpada hakim idi, bugün özlərinə hakim edirlər. Bu sözlərin zəmanı geçdi Yugoslavada, bunu o baxış milliyyətləri bir-birinin canına saldı, o faciəni vücuda gətdi.
Hala da Serbilerle Bozniler birbirini hamsalıkta yaşır gören mi? Ben onun evvelinde çok yaxşı faslarda dostum var, çok yaxşı türlerde var, çok yaxşı kütlerde var, Ərəblərin toxunda var. Her birinden bir gül iyi anlamışım. Çok pis adamlardan mısın da var. Bunu ideoloji düzeltmek iki yerini kabağınçıdır. Merkez nasyonalizmidir, bugünlere hamısı eləyə bilir. Bir dana iddia düzeltsin. Ayak ihli Yesus Mesih'e iftihar edeyim tüm taraftarı var. Öyle kut. Onda bir zaman vardı İran'da netçe milyon bilatraki taraftarıydı. Biz yektene durmuştuk onun kabağında. İstibat demenden istisiz eşidin miyim benim dalımda, siz deyiniz, siz üzümde deyin, hiç fark gelemez. Biz Azerbaycan, Azerbaycan'ı haktı. Azerbaycan'ın öz hüviyyetine göre iftihar edilir ama onu bir ideolojiye itiraf edilir. İdeolojik bakım sen midir? Beraberim ve kahraman mı? İdeolojik bakım hem andı ki faslarda bir iddiasında irad tutursuz. Ben özümü bu iştibahda sayayım, evvel o sizin hoşunuz gelmeyeyim. Adet eliyak modern bakış. Modern bakış hakkı ferdiyet, pluralizm ve tolerans demokrasi esasında düzelir. Demokrasi bir kolektif ve müctemaki muhalifin karnını zırallara koymazla o danışmasın, ona dönmez. Siz indi kim arazda hakkı var sizin bu hastalığınızla muhalifet eləyəsiniz, təhammül eləyəsiniz? Ya fikir edirsiniz bu düz sözdür. O onda o Farsi Hizbullah ile farkımız nədir? O, oturun bu anı danışaq, mən kamil muhafiq, o şeylerle eyb görürük, bizde de eybidir. Fark eləməz, indi zorumuz yok. Sabahları ki kudretimiz yedi, yine fikirler yok ki Ermeni kitabımızda ne gelir, düşman da ki ne gelir. Kütteki uyumayan güceye salak eşiğe. Öyle indiden bir şey yok. Aya, bu da değil. Bu da sizin nazarınızda. Ağay Sadek Kamrani hakkı təyin sərnəvişdən danışılır. Bəli, iki tane hakkı təyin sərnəvişdimiz var. Bir kollektivdir, bir xalqıncıdır. Hakkı təyin sərnəvişdir, individual var. O da budur ki, hər fərdi Azərbaycanda gərək muxtar ola. Ona elə mühit yararlar ki, sizlə müxalifət eləyə bilər. Sərnəviş yoxdur. Düz deyirsiniz. Dövlət ki bir iştibai idama verilen nəliyyatı elədi, o beynəlmilərdə Amid tanıyanlar bilər. Mən də elə bu dövləti bu imbana Amid tanıram. Amma Amid tanımaqla qeyri ona teori düzeltmək və onu bir teoriye sitəmi milliyə vəsl eləmək fəqət ideolojik baxışdan çıxa bilər. Biz bəndəzə kafi bahanamız var bu dövlətlə, yəni həqqimiz var bu dövlətlə müxalifət edirik. Onu niyə ideolojik sətinə gəyirik? Bir belə adam öldü, bir belə adam kəsib hər yerdə. Bir belə məmləkətin malını oğuzdur. Azərbaycandan imkanatı səlb edir. Böyle bunlar hamısı yaxşı bahanadır. Benim söhbətim budur ki, iki eynəkdir. Nasionalist ve mühacir. Lojik baxışından görmek ayrı nəticə müncər olur. O baxışdan ki, mən ondan defa edirəm, nəticə ayrıdır. Mən çox ehtiram qayıram, herkes o cür baxır. Mən onu düz bilmirəm.
siz məni çağırmışsınız, ey xoşuz gəlmir bu söhbət. Ya mənə deyin dedim, ya siz gedin. Mən gəlmişəm bəhs eləyəm, sözünüz var. Kadın nədir eşit, birində birinə eşit. Hər biriniz sözünüz vardır, axtalım söhbət eləyək. Güzül Gül xanım buyurur, xanımların yerinə mənə dedi. Xanımların qabağa gəlir. Xanımların yerində bayaq mühim deyil. Azərbaycan ictimaında mühimdir. Azərbaycan ictimaında, xüsusən Ruslarda, zatda çox bağlı ictimadır. Gələk bir böyük fərhəngi hərəkət ola ki, xanımları səxlərinə yetişərlər. Aya deyirsiniz, Azərbaycanlı rəsmiyyətlə tanımaqla beş yaralacaq. Siz deyirsiniz, bəlkə əgər siz iş başına gəlirsiniz, bunlardan yaxşı, bu fiillərlə bunlardan yaxşı idarə eləyəcəksiniz. Nə təzmə? Hansı imtihan? Hansı müxalif təhəmmülü ilə? Aya sabah biri gəldi sizin əfqarınızla müxalifət elədi. Onu icazə verəcəksiniz, uznaməsi olsun, hizbi olsun, sizlə müxalif olsun. Da onda bir ideoloji qovmət olmaz ki. Əziz hanımə, məndən sizə nəsihət. İdeoloji yolu cəhənnəmət. Qərdəşlərin qanının üstündən geçər. Düz cəngo, viraniyo, əbəso. Həşimani də heç nəticəsi yoxdur. Öz hüviyyətinizə güvənin, öz dilinizə iftihar edin, bunlar hamısı düzdür, öz həqqinizi istəyin və bunları ələ gətirin. Necə olub, necə bir xan, türk xanı 700 il hükumət edib, bir belə Azərbaycanın özündə üzə görmür öz həqqini ala bir demokratik hükumətdə. Mənim nə olub bizlərə ki, bir belə etimadı və nəfsə əldən vermişim, küsürük. Qorxu əsasına bir siyasət qoymaq olmaz. Özünüzə güvənin, etimadı və nəfs tapın, baham olun, qolu verirəm. Mən hər kömək əlimdən gəlsə elərəm və qolu verirəm qoymaq Azərbaycan. Gələn hükumətdə öz şahisə yerində olmaz. Mən bu qolu sizə verirəm. Və bu qolumun üstündə olacaq. Mənim söhbətim qutuldu çox mənim.